Ağdaş rayonunun Pirəzə kəndində yerləşən Pirəzə Mexaniki Suvarma İdarəsi 9650 hektar torpaq sahələrinin suvarılmasına xidmət edir. İdarənin ən böyük nasos stansiyası isə 477 hektar əkin sahəsini fasiləsiz suvarır. Kür çayından götürülən su əkin sahələrinə ötürülür. Suyun sahələrə daha səmərəli və daha sürətli çatdırılması üçün nasos stansiyanın yaxınlığında tikilən qurğu bu prosesi əl çatan edir. Bu qurğu nasos stansiyayla bərabər birlikdə 1985-ci ildə istismara verilmişdir. Bu qurğudan Respublikada çox nadir tikintidir bu. Respublikamızda çox nadir tikintidir. Bu qurğunun funksiyası nədən ibarətdir? Nasos stansiyaya çox güc tələb olunmasın deyə stansda borular vasitəsilə qurğuya sular vurulur və oradan özü su gücləndirici suyu gücləndirmə məqsədi ilə sular öz başına borular vasitəsilə latok kanallara ötürülür. Latok kanallardan bizim böyük magistral kanalımız olan Komsomol kanalı adlanan kanalımız var. Hansı ki su ötürmə qabiliyyəti 3 kubdur. Saniyədə 3 kubdur. Bu kanal Qaroğlan, Ağzı 1 və Pirəzə kəndlərinin əkin sahələrinin suvarılması təmin edir. Həmçinin bu nasos stansiya vasitəsilə əhalinin kommunal məişət sularını da təmin edirik. Demək olar ki, nasos stansiya fasiləyə çox nadir hallarda dayanır. O da fasilə yalnız təmir zamanı, təmirə ehtiyacı olan zaman dayandırılır. Sahələrin suvarılmasına xidmət edən və ümumi uzunluğu 413 kilometrdən artıq olan müxtəlif su ötürmə qabiliyyətli kanalların 69 kilometrdən artığı magistral kanallardır. Onların ən kiçiyinin su ötürmə qabiliyyəti 2 kub metrdir. Ötən ildən başlayaraq bu ərazilərimizdə ən mühüm, ən vacib olan ərazilərimizdə ki, hansı ki orada suvarma şəbəkəsi çox zəif vəziyyətdə idi, torpaqlarda şoranlaşma, güclü şoranlaşma meydana çıxırdı. Biz orada birinci həmən yerlərə betonlaşma işləri salmaqla işləri yerinə yetiririk. Gördüyümüz bu sahə bizim öz fermer ki, mən öz sahəmdə 10 hektara yaxın arpa sahəsidir. Bu məhsulu gördüyünüz kimi yəni elə belə başa gəlməyib. Çünki bunun əsas səbəbi odur ki, suvarma gözəl gedib. Bunu nə yerə belə məhsul götürə bilmirik. Ona görə ki, bizdə hamısı torpaq kanalları idi. Torpaq kanallarda kirət çəkib məhsulumuzu hamısını zay eləyirdi. Beton kanal çəkiləndən sonra gördüyünüz kimi suvarmalar vaxtı-vaxtında yerinə yetirildi. Məhsulumuz çox gözəl alınıbdı. Sudan indiyə kimi bir neçə il bundan qabaq əziyyət çəkirdik. Son illərdir ki, bizim sudan heç bir problemimiz yoxdur. İndiyə kimi torpaq kanallardan istifadə edirdik. Hal-hazırda torpaq kanalları hamısı beton örtüyü ilə örtülüb. Su problemində heç bir problemimiz yoxdur. Allaha min şükürlər olsun. Çünki bayaqdan elektronasos işləməklə biz sahəmizə su gəlib haradasa bir sutkaya çatırdı. İndi 20-25 dəqiqəyə sahəmizdədir su. Qeyd edək ki, Pirəzə Mexaniki Suvarma İdarəsinin xidməti sahəsində dənli bitkilər, çəltik, arpa, buğda, çoxilik və 2 illik yonca bitkisi, bostan, tərəvəz bitkiləri əkilir. Bunlardan 270 hektar sahədə taxıl əkilib. Qalan sahələr isə yonca və başqa bitkilərin payına düşür.